sabahınız hayır olsun kardeşler. Bura Qubadlının axırıncı kəndidir. Padar kəndidir. Gəlmişəm uşaqların yanına. Hamı dağılışır. Təhvil təslim eləməyəm. Şəlli qaqalarıma salamlar burada. Sabi, Allah canını sağ eləsin. Allah yaratdığınız qrupu can sağlıq versin. Qrupumuzu salamlayıram. Ürəyə Ağdamla döyünən qardaşları salamlayıram. Ürəyə Qarabağla döyünən qardaşları salamlayıram. Ürəyə Azərbaycanla döyünən qardaşları salamlayıram. Hər birinizə salam olsun. Baxa bilərsiniz. Görün, nə gözəl şəlalə düzəldiklər burada.